Sumqayıt şəhər 65 nömrəli bağçada Zəfər günü ilə bağlı tədbir keçirilib. Körpə fidanlar tərəfindən kompozisiyalar nümayiş olunub. Bildirək ki, Azərbaycan ordusunun cəsur əsgər və zabitləri də canı qanı bahasına Ermənistanın 30 il ərzində qurduğu nəhəng istehkamları yarıb keçdi. Düşmənin silahlı qüvvələrini darmadağın etdi. Azad olunmuş bütün torpaqlarımızda üç rəngli bayrağımızın əbədi olaraq dalğalandırılması, ölkə rəhbərinin xalqımıza verdiyi qələbə müjdələri, dünyanın nüfuzlu nəşrlərinə verdiyi məntiqli, dolğun müsahibələr də Azərbaycanın haqq savaşında qalib gəlməsi üçün böyük stimul oldu. Azərbaycan apardığı müharibə ədalətli və müqəddəs vətən müharibəsi idi. Eyni zamanda bu savaş şərlə xeyir qüvvələrinin mübarizəsinin məntiqi yekunu idi. Ordumuzun əks-hücum əməliyyatları zamanı döyüş taktikası ilk gündən hərb tarixi üzrə tanınmış mütəxəssislərin və ekspertlərin diqqətini cəlb etdi. Qüvvələrimiz döyüşlərdə hərb tarixinə yenilik kimi düşən strategiyanın tətbiqi ilə ən müasir silahlardan istifadəyə xüsusi önəm verdi.